Təhsil kreditlərinin verilməsi ilə bağlı narazılıqlar bir neçə istiqamətdədir. Sistem yeni olduğundan hər hansı çatışmazlıqların, qüsurların, nöqsanların olması gözlənilirdi. Təbii ki, bunların aradan qaldırılması vacibdir. Hesab edirəm ki, həmin problemlər zamanla aradan qaldırılacaq. Bunu jurnalistlər açıqlamasında Təhsil Naziri Emin Əmrullayev bildirdi. Bu imtahanlar davamlı və uzun müddətlidir və davamlı və uzun müddətli olduğuna görə ortada hansı aralıqsız kəsilmənin olmasını istəmirik və bu səbəbdən də rəqəmlərin təbii ki aşağı düşməsi və bizim daha dayanıqlı bir vəziyyətə çıxdıqdan sonra müəllimlərimizin arasında müəllimlərin yəni sertifikasiya cəlb olunması ilə bağlı proses başlanılacaq, amma əvvəl də qeyd etdiyim kimi bunu neqativ yox, müsbət bir hadisə və yaxud təşəbbüs kimi qiymətləndirirəm və inandığım bundan ibarətdir ki, hansı ardıcıllıqda və hansı deməli, alqoritm üzrə aparılması ilə də bağlı müəyyən müzakirələrimiz var. Təbii ki, inandığım, bilirsiniz ki, sertifikasiyada olsa da birinci mərhələdə, yəni birinci ildə hətta aşağı nəticə toplamış müəllimlər belə onlar işlərindən uzaqlaşdırılmır. Onlara daha bir ildən sonra bir də şans verilir. Ona görə yəqin ki, pandemiyanın bir qədər səncidiyi dövrdə növbəti ilə yəqin bu təsadüf edəcək deyə inanıram. Amma sertifikasiyanın keçirilməsi, yəni Azərbaycan Respublikasının qaydalarına uyğun həyata keçirilməsi planlaşdırırıq. Müəllimlərin vaksinasiyası ilə bağlı Təhsil Naziri bildirdi ki, təhsil müəssisələrində çalışan pedaqoji heyətin təxminən 90 mindən çoxu koronavirus əleyhinə peyvəndin 3-cü dozasını vurdurub. Müəllimlərin sertifikasiya imtahanının keçirilməsinin gecikmə səbəblərinə gəlincə bildirdi ki, bu prosesə pandemiya şəraiti təsir göstərib. Hal-hazırda bu proses yeni başlayıb. Proses yeni başlayıb və bir neçə yüz artıq tələbə tam olaraq prosesi bitirib və biz onların artıq bəzilərinə hətta təsdiq də vermişik. Yəni bu mənada çox sürətli olan tələbələrimiz də var. Digər məsələlər, məsələn 18 yaşla bağlı problem artıq aradan qaldırılır. Ballar, bir ikinci qismdən olan problemlər isə anlaşılmazlıqla bağlıdır. Yəni bəzi hallarda, çünki bizim dediyimiz bundan ibarətdir ki, tələbənin əgər sosial vəziyyəti ilə bağlı problemi varsa, onda sosial kreditə müraciət edir. Tələbənin əgər sosial problemi yoxdursa, onda daha yüksək bal yığmalıdır və hətta bir sıra güzəşlər də orada elan edilib ki, tələbə öz akademik nailiyyətləri daha yüksək olduqda həm faiz, ödədiyi faiz, həm də məbləğdən azad olunur. Onu daha, yəni deməyim ondan ibarət ki, prinsipcə bu tifaqlar sosial bir alətdir. Nazir həmçinin qeyd etdi ki, Azərbaycanda növbəti həftələrdə ənənəvi tədris tam bərpa oluna bilər. Tədris ili başlayandan indiyə qədər 62 məktəb distant təhsilə keçib. Onlardan təxminən 10-a yaxını hazırda distant təhsildədir. Əksəriyyəti ənənəvi tədrisə geri qayıdıb.